Görürsən nə günə salırlar bizi? Gördünüz nə günə saldılar bizi? Ayrı-ayrılıqda hər birimizi didib, parçalayıb məhv edəcəklər. Şüb çəkilməyək hərə bitinə. Gəlin birləşəyin vətən naminə. Gəlin birləşəyin vətən naminə. Nəyin davasını edirik görən? Onsuz da dağılıb məhv olur vətən. Axı bizdən gedir yox olan, itən. Sarılaq bayrağa tapınaq iminə. Gəlin birləşəyin vətən naminə. Gəlin, gəlin birləşəyin vətən naminə. İgidlik tarixi yazaq bir yerdə. Amansız olağın satqın, namərdə, birlik olmadıqca çarə yox dərdə. Gələn nəsillərə olaq nümunə. Gəlin birləşəyin vətən naminə. Gəlin, gəlin birləşəyin vətən naminə. Böyüklük odur ki, səhvini anlayıb, geri çəkilməyi bacara bilsin. Haqqı deyənlərin yanında olub, onlarla birlikdə ucala bilsin. Xeyir verməyəcək öfkədən deyil, xilaskar ağıldan güc ala bilsin. Son verək nifrətə, son verək kinə. Gəlin birləşəyin vətən naminə. Gəlin birləşəyin vətən naminə. Lənətlik şeytandır bizi dəyişən. Günahkar deyilik nə sən, nə də mən. Öldür içindəki iblisi həmən. Dönəyin Allaha, imana, dinə. Gəlin birləşəyin vətən naminə. Gəlin barışağın vətən naminə. Birgə vuruşağın vətən naminə. Birgə vuruşağın vətən naminə. Qovruluram yanır içim. Qovruluram yanır içim. Güclərinə çatmır gücüm. Ayaqları büdürəndə mən bunlara necə keçim? Mən bunlara necə keçim? Neçə ocaq söndürdülər? Neçə canı sındırdılar? Körpələrin göz önündə qazi ata qəhrəmanı diri-diri yandırdılar. Qovruluram yanır içim. Mən bunlara necə keçim? Mən bunlara necə keçim? Qaçan qaçıb yad ellərə, ay aylara, il illərə, calanıb uzanıb gedir, yanımda ac tifillərə, baxıb xəyal qururam ki, bəs mən bədbəxtara köçüm. Qovruluram yanır içim. Mən bunlara necə keçim? Mən bunlara necə keçim? Lənətlənmiş əməlləri davam edir, vermir ara. Çirkə baxır, pas tökülür, baş qaldırıb baxsan hara. Cəhənnəmə döndəriblər, zülm edirlər bu diyara. Gələcəyə ümid ölüb, sövq edirlər intihara. Qovruluram yanır içim, mən bunlara necə keçim? Mən bunlara necə keçim? Haqqı deyən hər bir kəsin, güllə ilə kəsir səsin, imkan vermir son nəfəsin, rahat verib sürsün köçün. Qovruluram yanır içim, az qalıram qanın içim. Mən bunlara necə keçim? Mən bunlara necə keçim? Salam, əzizən vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, xoş gördük sizləri. Azər Firdim canlı yayımdadır, Bakı vaxtı ilə saat 21:03-dür. Mən Qurban Məmmədov, mövzumuz bugün Avropada yaşayan Azərbaycanlıların vəkillik problemləri, yəni müdafiə hüququ problemləri. Qonağım Əlövsət Əliyev olmalıdır, qoşunası Almaniyadan müəyyən texniki səbəblərə görə vaxtında qoşula bilməyibdir. Buradan da məlumat verim ki, xoşa gəlməyən təbii ki, bir məlumatdır. Biz hal-hazırda YouTube-da canlı olaraq yayıla bilmirik. Söz azadlığından, demokratiyadan, pluralizmdən, demokratlardan dəm vuran Sevinc Osman qızının şikayəti ilə
YouTube bizim kanalın 3 aylık canlı yayımını qadağan edib bu gündən etibarən. Səbəb də odur ki, biz Sevinç Osman qızının mənim haqqımda verdiyi o verilişdən müəyyən kadrları öz kanalımızda istifadə edib onun üzərində mövqe bildirmişik. Sevinç Osman qızına mən yazdım və ona yazdığımı da paylaşmışam sosial şəbəkələrdə, eləcə də YouTube-a da bu arada yazmışıq. Təbii ki, mənim səsimi, mənim razılığım olmadan, mənim şəklimi də qoymaqla yaydığına görə mən də şikayət edə bilərdim və Sevinç Osman qızının kanalını bağlatdıra bilərdim, cəzalandıra bilərdim. Amma bugünə qədər belə şey eləməmişəm. Bugünə qədər biz bir-iki kanalla belə problemimiz yaşanıb, onu da əvvəl yazışmışıq, izah eləmişik ki, bizim loqonu yerində saxlayın, kontekstdən çıxartmayın, orasını-burasını kəsib bərbəz eləməyin, necə var, verirsə elə verin. 2-3 dəfə adamlar saymayandan sonra təbii ki, şikayət eləmişik. Amma bizdən artıq bu neçənci dəfədir ki, heç bir xəbərdarlıq etmədən, heç bir yazışma aparmadan, bu hadisə baş verir və Sevinç Osman qızı o günkü verilişində bilirsiniz də, hansısa dekandan danışırdı, universitetdən danışırdı, tələbədən danışırdı ki, dekan göz çağırıb tələbələr deyib ki, gedin Qurban Məhmədovun Azər Film kanalını like eləyin, amma Sevinç Osman qızınızı dislike eləyin və ondan şikayət eləyin. Deyirsən, dekan elə bunun özünə deyib, bir şey ki, yed Qurban Məhmədovdan şikayət elə. Təbii ki, mən nə baş verdiklərini gözəl bilirəm. Xalqımız da, siz də gözəl başa düşürsünüz ki, nə var, nə yox. Canları sağ olsun, indi həyat belədir da. Həyat belədir. Amma bu yolla nə eləməliyib, nə onun ətrafındakı o klanlar, kiləylər, klanlar, nə də onların müxalifətdəki nümayəndələri bizim qarşımıza ala bilməyəcəklər. Çünki həmçə mən təkrar edirəm, onun tamamən başqa oyunları var. Kim də oyun qurur qursun, amma ən böyük oyun quran Allahdır. Dostlar, bu çətinliklər müvəqqətidir. Quran-ı Kərimdə bir ayə var, deyir ki, deyir, sizə ziyanlı görsənən şey bəlkə də xeyrinizədir. Sizə xeyirli görsənən şey bəlkə də ziyanınızdır, onu mən bilərim. Ona görə də Əlisət bəs, siz mənə xaric edirəm, zəng edin. Başa düşmədim, bir dəqiqə. Bəli. Bu indi açıldı, da açılmırdı. Mən nə bilirəm? Mən artıq elan eləmişəm, tamaşaçılarımız bilirlər ki, bizim bugünkü mövzumuz Avropadakı soydaşlarımızın vəkil, yəni müdafiəçi problemləridir. Qısacana deyim, siz də bilərsiniz ki, Sevinç Osman qızının şikayəti əsasında bizim kanalın canlı yayımı 3 ay müddətinə YouTube-da dayandırılıbdır. Hal-hazırda biz Facebook-da, adına Klasnik-də, Kontakta, Periskop və başqa əlavə 8 sosial şəbəkədə canlı yayımdayıq. Biz izləyənlər var, dostlar, xarş edirəm, bəyənmələr edin və tez-tez paylaşın ki, daha çox insan bizi izləsin və YouTube kanalında olan tanış dostlarınız varsa, onları da xəbər edin. Facebookda olan dostlar da mütləq çoxlu paylaşım edin ki, başqaları bizi izləyə bilsin. Görünür, o Sevinç Osman qızı o günləri Əlövsət müəllim, eşitiz də yaqın deyək, dekan deyib, tələbələrə gedin. Azərə firdimi like eləyin, Sevinç Osman qızı dislike eləyin. Bu Sevinç Osman qızı niyə dislike eləməni deyiblə bilmirəm. Hər halda
Aydın olur ki, deyəsən elə dekan birbaşa tapşırıb, tələbələrə yox, birbaşa sevincə tapşırıb, get şikayət elə. Hər halda bu mövzu soranın mövzusudur. Əlövsət müəllim, buyurun, problemlərimizdən danışaq. Bizim vətəndaşların problemi daha vacibdir. Axşamınız xeyir, bu məsli də salamlayıram və arzu edirəm ki, bu sosial şəbəkə üzərindən dişlə, dırnaqla, cırmaqla özünə bir ictimaiyyətə çıxış tapmış insanlarımızın aralarında olan bu münaqişə tezliklə başa çatsın. Çünki burada itirən Qurban Məmmədov, Sevinc Osman qızı, Turan TV, Meydan TV və digərləri deyil. İtirən, informasiyasız qalan yenə də Azərbaycan xalqı olacaq, Azərbaycan vətəndaşları olacaq. Bu dili dinləməyi sevən, bu dildə qulaq asmağı sevən insanlar olacaq. Bugün danışdığımız kimi Avropada məskunlaşan soydaşlarımızın vəkilliklə bağlı problemləri haqqında məlumat verməyi planlaşdırmışdıq. Bəzi suallar da mənə daxil olub. Bugün, son günlər ən çox daxil olan suallar işə düzəlmiş Avropada yaşayan və işə düzəlmiş şəxslərin pasportlarının əcnəblərlə iş idarəsinə verib verməməsi ilə bağlı olan suallardır. Bu suala cavab verim, sonra keçək mövzumuz ətrafında danışaq. Deməli, xüsusilə Almaniyada qaçqın statusu müraciət edən, lakin qaçqın statusu ala bilməyən, sonra isə işə düzəlib və işə düzəldikdən sonra Avropada, Almaniyada müvəqqəti və ya daimi yaşamaq şansı yaranmış insanlar var. Onların sayı xüsusilə sonra isə işə düzəlib çoxdur, və işə düzəldikdən sonra Almaniya öz siyasətində dəyişiklik edir. İmmigrantların Alman iqtisadiyyatına töhfə verə biləcək insanların Avropaya gəlməsinə çalışır. Alman iqtisadiyyatına inkişaf etdirə biləcək mütəxəssislərin Avropaya gəlməsinə çalışır. Ona görə də Azərbaycan vətəndaşları da yaranmış vəziyyətdən istifadə edib, qaçqın statusu ala bilmədiyinə görə müraciət edib, iş izni alırlar. Və işə düzələndən sonra, yəni əmək işə götürənlə aralarında əmək müqaviləsi bağladıqdan sonra həmin əmək müqaviləsi əcnəblərlə iş idarəsi tərəfindən təsdiqlənməlidir. Əcnəblərlə iş idarəsi icazə verməlidir ki, şəxslər işləyə bilsinlər. Bu icazə üçün müraciət edəndə Azərbaycan vətəndaşlarına deyirlər ki, siz ümumvətəndaş pasportunuzu təqdim edin. Nə üçün ümumvətəndaş pasportunu təqdim etmək istəyirlər? Əcnəblər iki əsasa görə, qaçqın statusu üçün müraciət etmiş şəxslər iki əsasa görə Avropada qala bilərlər. Birinci, BAMF, yəni Almaniyanın Miqrasiya və Qaçqınlar İdarəsi, qaçqın statusu üçün müraciət etmiş şəxsə müvəqqəti və ya daimi yaşamağa icazə verir. 3 illik, 5 illik, hansı müddətə əcnəblərlə iş idarəsi qeydiyyata alır və ona şəxsiyyət vəsiqəsi verir. Amma oradan icazə ala bilməyən şəxslər iş əsasında, əmək müqaviləsi əsasında Almaniyada yaşamaq izni istəyirlərsə, artıq BAMF-ın qərarı yoxdur olanlarında. Miqrasiya və Qaçqınlar İdarəsinin qərarı yoxdur. Buna görə də şəxs mütləq öz pasportunu təqdim etməlidir ki, əcnəblərlə iş idarəsi həmin pasport əsasında vətəndaşın əmək müqaviləsini tanıtsın və həmin pasportun müddətinə də vətəndaşa qeydiyyat vəsiqəsi versin. Bizim dildə desək, daha dəqiq desək, şəxsiyyət vəsiqəsi və ya qeydiyyat vəsiqəsi versin. Çox təəssüflər olsun ki, bizim vətəndaşlar elə zənn edirlər ki, məndən pasport istəyirlərsə, mütləq məni Azərbaycana qaytarmaq istəyirlər. Elə deyil, hətta bəziləri var ki, ailədə 3 nəfər, 2 nəfər pasport təqdim edib, onun əsasında əmək müqaviləsi bağlayıb, 3 illik yaşamaq icazəsi alıb, amma digər ailə üzvləri pasport verməyə qorxurlar. Və yaxud da bəzən deyirlər ki, bu cür insanlar səfirliyə müraciət etməli deyil, konsulluğa müraciət etməli deyil, konsulluqdan pasport almalı deyil. Əzizlərim, əgər siz müraciət etmişsinizsə, siz qaçqın statusu ala bilməmişsinizsə, rədd cavabı almışsınızsa, İndi də sizin əlizə şans düşüb ki, iş izini alıbsınız və deyirlər pasportunuzu gətirin. Pasportu verməsəz, bütün hallarda Alman hökuməti əcnəblərlə qaçqın statusu üçün müraciət etmiş şəxslərlə əməkdaşlıq təklif edir. Deyir ki, sən mənə düzgün informasiya ver, mən də sənə yaşamaq icazəsi verim.
Sən mənə düzgün icazəsi məlumat ver, sən mənə pasportu ver, mən də sənin yaşamaq ilə iş icazəsini tanıyım və gedişdə nə qədər istəyirsən yaşa Almaniyada. Bu şansı qaçırmaq lazım deyil. Bu hallarda, əgər bu həqiqətən əmək müqaviləsinin bağlanması ilə bağlıdırsa, mütləq pasportunuzu təqdim edin, Almaniyada yaşamaq icazəsi alın və bu sizin qaçqın statusu almanızdan daha şanslı bir variantdır. Bu sizin Azərbaycana istədiyiniz ölkəyə gedib gəlmək şansı olan bir daimi yaşamaq hüququdur. Həm də daimi işlə təmin olunursunuz. Bu məsələ ilə bağlı bu qədər. Bir daha deyirəm, mən tərəfdaram. Bəli. Başa düşə bilmədim. Bu vətəndaşların vahiməsi, qorxusu nə ilə bağlıdır ki, vermirlər pasportlarını? Vətəndaşlar hesab edirlər ki, əgər biz pasportu versək, onda əcnəblərlə iş idarəsi bizi yəqin Azərbaycana qaytaracaq, rahat olacaq Azərbaycana qaytarmaq. Amma zaten şəxsiyyəti bəlli olan şəxslərin Azərbaycana qaytarılması problem deyil. Almaniya hökuməti ilə Azərbaycan hökuməti arasında readmissiya sazişi var. Həmin readmissiya sazişinə əsasən bir həftə müddətinə Alman hökuməti Azərbaycandan istənilən şəxs haqqında Azərbaycana qayıtmaq üçün müvafiq sənədləri ala bilər və həmin şəxsi Azərbaycana qaytara bilər. Bunun üçün vətəndaşın pasportunu gətirib Osman əznəbrlərlə iş idarəsində təqdim etməsi zəruri deyil, vacib deyil. Bu hüquqların bilməyən, səbəblərin bilməyən insanlara bu cür təkliflər əsəb yaradır. Deyirlər ki, Əlövsət Əliyev ya Alman hökumətinə iş deyir, ya Azərbaycan hökumətinə iş deyir, yoxsa nəyə deyir pasportunuzu verin ki? Mən hər halda bu sahəni bilirəm az çox. Və mən bu təklifdən heç kim ziyan çəkməyəcək. Əksinə, siz rahat işə düzələcəksiniz. 3 il müddətinə, 5 il Ausbildungsa həmin müddətə daha plus bir neçə il müddətinə işləmək hüququnu əldə edəcəksiniz. Və rahat həyatınız başlayacaq. Ona görə çəkinmədən pasportları təqdim, əgər bu əmək müqaviləsi ilə bağlıdırsa, bir daha deyirəm, rahat pasportlarınızı təqdim edin və işə başlayın. Hər birizə də bu işdə uğurlar arzu edirəm. Çünki əmək fəaliyyəti ilə məşğul olub Avropada yaşayan insanlar gələcəkdə Azərbaycana, Azərbaycanın demokratikləşməsinə potensial dəstək verəcək şəxslərdir. Bugünkü günümüzün əsas mövzusu isə vəkilliklə bağlıdır. Avropada, xüsusilə Almaniyada məskunlaşmış soydaşlarımız davamlı olaraq bizə müraciət edirlər. Və deyirlər ki, biz vəkillərimizdən narazıyıq, vəkillər normal hüquqi yardım göstərmirlər, Azərbaycan vətəndaşlarına münasibətdə bəzən ayrı seçkilik hallarına yol verirlər. Hətta bəziləri deyirlər, bəziləri 3, 5, 7, 8 vəkil də dəyişirlər və vəkillərin heç birindən, vəkillərin fəaliyyətinin heç birindən xoşları gəlmir. Ümumiyyətlə, Almaniyada Azərbaycandan biraz fərqlidir, qurban müəllim siz, bir Azərbaycanda olanda son müzakirələrizdən biri də elə vəkilliyin fəaliyyəti ilə bağlı idi. Onda mən vəkilliklə bağlı, Almaniyada vəkilliyin vəziyyəti ilə bağlı bəzi şeylər də hazırlamışdım. Sonra onu paylaşdım. Sizin o müzakirələrdə yer tapmasaq da, sonra mən onu paylaşmağa yer tapdım. Almaniyada hüquqi yardımla bağlı məsələlər vəkillik fəaliyyəti haqqında deyil, hüquqi yardım haqqında qanunla tənzimlənir. Əslində, özür istəyirəm, Rüsat bəy, bu məsələni mən Azərbaycanda nə qədər qaldırdım, mənə başa düşən olmadı. Vəkillik haqqında qanun yox, müdafiə hüququ haqqında qanun olmalıdır. Vəkillik bir qurumdur. Onun fəaliyyətinin nizamına salan müəyyən təlimatlar, nizamnamələr ola bilər. Amma konstitusiyada və beynəlxalq hüquqda müdafiə hüququndan söhbət gedir. Müdafiə hüququ da yalnız vəkillərə aid edilməməlidir məncə. Orada biraz başqa dünyanın aşılmalıdır və hər xalqın, hər dövlətin özünün iqtisadi, mədəni, siyasi səviyyəsində uyğun olaraq o məsələlərin belə qayda salınmalıdır. Bəli, deməli, hüquqi yardım haqqında qanuna görə yalnız lisenziyası olmuş hüquqşünaslar vəkillik fəaliyyəti ilə məşğul olurlar və yalnız qaçqınlar üzrə ixtisaslaşmış vəkillər qaçqınlara hüquqi yardım göstərə bilərlər. Son statistik məlumata görə Almaniyada vəkillər kollegiyasının üzvlərinin sayı 165.538 nəfərdir. Bu az qala hər 500 nəfərə bir dənə vəkil deməkdir. 165.538 nəfər. Bu hala 2007-ci il yanvarın birinə olan məlumatdır. Və 28 regional vəkillər asosiasiyası fəaliyyət göstərir.
2016-cı ildən 2017-ci il yanvarın 1-ə qədər vəkillərin sayı 0,47% artıb və əksəriyyəti xanımların hesabına artıb. Almaniyada vəkil xanımların sayı ümumi vəkillərin 35%-ni təşkil edir. Ay maşallah. Almaniyada bütün vəkillər ayrı-ayrı sahələr üzrə ixtisaslaşıb. Bütün vəkillər. Və daha çox əmək mübahisələri ilə bağlıdır, vergi hüququ ilə bağlıdır. Cinayət hüququ ilə bağlı vəkillərin sayı Azərbaycanla müqayisədə daha azdır. Yəni faiz hesabına götürəndə daha azdır. Və vəkillər həddən çox ixtisaslaşıblar. Təkcə miqrasiya ilə bağlı 5 qrup var vəkillərdə. Bunların immiqrasiya ilə bağlıdır, ailə birləşməsi ilə bağlıdır, vətəndaşlıqla bağlıdır, vətəndaşlığı olmayan şəxslərlə bağlıdır və qaçqınlarla bağlıdır. İlk növbədə Azərbaycan vətəndaşları, əzizlərim, siz özünüzə vəkil seçəndə məhz qaçqınlar sahəsində ixtisaslaşmış, qaçqın hüquqları sahəsində ixtisaslaşmış vəkillə müqavilə bağlamağa çalışmalısınız. Yəni, deyə bilər, mən miqrasiya sahəsində mütəxəssisəm, amma bu immiqrasiya sahəsində mütəxəssis ola bilər. Yəni, sərmayə qoyanların hüquqlarının müdafiəsi sahəsində mütəxəssis ola bilər, o qaçqınların hüquqlarını normal bilə bilməz. Və yaxud da deyə bilər ki, mən qaçqınların ailə birləşməsi ilə bağlı sahədə ixtisaslaşmışam, o da qaçqın statusu alması sahəsində ixtisaslaşmış vəkil demək deyil. Qaçqın statusu sahəsində ixtisaslaşmış vəkillə mütləq müqavilə bağlamaq lazımdır. Və müqavilə bağlayan zaman həddən artıq ehtiyatlı olmaq lazımdır. Müqavilənin şərtlərinə, verdiyiniz etibarnamənin şərtlərini diqqətlə oxumalısınız. Almaniyada vəkillə görüş alırsınızsa, vəkilin görüşünə gəlirsinizsə, bu sizin vəkillə aranızda olan müqavilənin şərti, bu ödəyəcəyiniz görüşə görə ödəyəcəyiniz məbləğ ümumi müqaviləniz üçün nəzərdə tutulan məbləğə aid deyil. Əgər görüş alıb vəkillə görüşməyə gəlmişsinizsə, vəkillə görüşdə ilk görüşə gəlmişsinizsə, vəkil sizdən 190 eurodan artıq pul ala bilməz. Maksimum ilk görüş üçün 190 euro pul ala bilər. Ondan artıq pul ala bilməz. İkinci, əgər vəkil müstəsna hal çıxıbsa, əvvəlcədən təyin olunmamış bir görüş keçirirsinizsə vəkillə, təcili bir iş çıxıbsa, bu halda da ödəniş 250 eurodan artıq ola bilməz. Yəni, istəyirəm, Almaniyada o görüş və ya xidmətlərin qiyməti dəqiq dövlət tərəfindən əvvəldən müəyyənləşir, yoxsa ona mən, bəli, o məsələyə toxunacağım Qurban bəy, icazənizdə o məsələyə toxunacağım. Onu geniş izah eləmək lazımdır ki, bu ilkin görüşdür. Yəni, əgər biz Azərbaycan vətəndaşı vəkilə zəng vurur, köməkçisinə deyirsə, mən vəkillə görüşmək istəyirəm, bu ilk görüşdürsə, ilk görüşə gedən zaman vəkil ondan 190 euroya qədər ilk görüşə görə pul ala bilər. Əgər müstəsna belə fövqəladə bir görüşdürsə, əvvəlcədən planlaşdırılmamış bir görüşdürsə, planlaşdırılmamış suallar verilirsə, əvvəlcədən nəzərdə tutulmayan, bu halda da 250 eurodan çox ödəniş edilə bilməz. Vəkillə müqavilə bağlayan zaman ödənişin şərtləri dəqiqləşdirilməlidir və qaydası dəqiqləşdirilməlidir. Məbləği və qaydası dəqiqləşdirilməlidir. Ödənişin qaydası Alman hökuməti tərəfindən təsdiq olunmuş xüsusi qaydalar əsasında həyata keçirilir. Vəkil sizə o qaydaları çıxarıb oxumalıdır. Və deməlidir ki, bax, bu qaydalara əsasən bu məbləğdən dövlət mənə nəzərdə tutur ki, minimum bu qədər pul almalıyam. Maksimum vəkil özü nə qədər istər, müəyyən edə bilər. Amma deyir ki, bu qədər pul, sən dövlətə bu qədər pul üçün pul ödəməlisən və o qaydalardan nəzərdə təsdiq olunmuş məbləğə vəkil sizdən ətraflı tanış etməlidir. Məbləğə o pul dövlətə ödənilir, yoxsa vəkil xidməti üçün vəkilə? Büroya ödənilir. Amma o qaydaları, o məbləği dövlət müəyyən edir. Dövlət müəyyən edir ki, qaçqın statusu üçün müraciət etmiş şəxsin müdafiəsi üçün nə qədər pul alarsa. Əgər və yaxud da Dublin sazişinin Dublin qərarı çıxmış şəxs haqqında nə qədər pul ala bilərsən Dublin sazişinin mübahisələndirilməsi üçün.
Və yaxud da məhkəməyə getmək üçün nə qədər pul ala bilərsən, məhkəmə çıxışı üçün nə qədər pul ala bilərsən. Bunlar hamısı xüsusi təsdiq olunmuş qaydalarda öz əksini tapıb. Və ödənişlə bağlı qaydaları da müəyyən eləməlisiniz. Siz vəkilə deyə bilərsiniz ki, mən 3 görüşdə sizə 100 euro verirəm, sonra hər ay ərzində proses davam edəcək, 50 euro verəcəm. Və yaxud da sonuncu görüşümüzdə 1000 euro verəcəm. Hər halda bunu vəkillə ilk görüşdə dəqiqləşdirin və ödənişin qaydaları ilə bağlı vəkildən rəsmi sənəd götürün. Etibarnamə, siz vəkilə verdiyiniz etibarnamə, vəkilə hüquq verir ki, etibarnamə nümunəsi heç yerdə təsdiq olunmur, notariusda təsdiq olunmur. Sadəcə vəkil etibarnamə nümunəsini verir, orada siz imza edirsiniz və vəkilə qaytarırsınız. Oradan da müqaviləniz baş tutmuş hesab edilir. Vəkilin etibarnaməni təsdiq edənə qədər vəkil sizdən imtina edə bilər. Amma etibarnaməni təsdiq edib vəkilə verdikdən sonra müqavilə bağlanmış hesab edilir və vəkil artıq sizdən imtina edə bilməz. Bu ödənişlə bağlı da qaydaları müəyyən edirsiniz, məbləği də müəyyən, dəqiq müəyyən edirsiniz. Məbləğdən sonra isə vəkillə mübahisələndirilən mövzunu dəqiq müzakirə etməlisiniz. Məsələn, çox mənə müraciət edirlər, deyirlər ki, mənim vəkilim filan kəsdi, amma mən ona deyirəm, məni xəstəxanaya çıxar, mən xəstəyəm, bəyək də məni haimlə evə çıxar, yəni lagerdən evə çıxar, vəkil mənə kömək eləmir. Deyirəm, xanım, ya bəy, onlar gətirir müqaviləyə, etibarnamiyə, baxaq görək, ya vəkilə zəng eləyirəm, ay vəkil, filan müştəri səndən şikayət edir. Deyir ki, mən Qurban Məmmədovla həqiqətən hüquqi yardım haqqında müqavilə bağlamışam, o mənim həqiqətən müştərimdir. Əvvəla, mənim vəkil telefonuma cavab verə bilməz. Mən onun şəxsi nömrəsini deyərəmsə vəkil Qurban Məmmədov haqqında mənə məlumat verə bilər. O nömrəni iş sahibi mənə deməsə, mən bir vəkilə zəng vursam da əhəmiyyəti yoxdur. Vəkil mənə deyir ki, mən həqiqətən Qurban Məmmədovla hüquqi yardım haqqında müqavilə bağlamışam. Amma həmin müqavilə Dublin sazişi ilə bağlı çıxmış qərarın mübahisələndirilməsi üçündür. O mənim yanıma gəlib, mən onunla müqavilə bağlamışam, demişəm ki, onun İtaliya qaytarılması təhlükəsi var idi Dublin sazişinə əsasən. Qərar da çıxmışdı. Mən o qərarı mübahisələndirmək üçün onunla müqavilə bağlamışam. Müqavilənin şərtlərini də razılaşmışıq 400 euroya, 500 euroya, 600 euroya. Mən onun evə çıxması ilə bağlı müqavilə bağlamamışam. Mən onun digər sosial problemlərin həlli üçün onunla müqavilə bağlamamışam. Mən onun azul problemi, qaçqın statusu alması ilə bağlı hətta problemi üçün müqavilə bağlamamışam. Ona görə vəkil ilə müqavilə bağlayanda mütləq nə üçün müqavilə bağlayırsınız? Və vəkil sizi hansı hallarda müdafiə eləməlidir? O sizin uşaqlarınızın məktəb məsələsini həll etməlidir, o sizin Dublin müqaviləsini mübahisələndirməlidir, o sizə dövlət orqanlarına sorğular göndərməlidir, Azərbaycana lazım olsa sizlə bağlı sorğular göndərməlidir, sübutlar toplamalıdır, məhkəməyə sizlə getməlidir, yoxsa getməli deyil. Bütün bunları dəqiq, detallı vəkilə izah etməlisiniz və ondan razılıq almalısınız. Əks halda, bir dəqiqə, Əlçət bəy, bizdə belədir də, məsələn, vəkillə gəl bir də ümumi müqavilə bağlayırsan ki, mən sənin hüquqları müdafiə edəcəyəm. Da indi orada qalan nə eləyəcəksən, vəkil özü bilir. Mən belə başa düşdüm ki, Almaniyada müqavilədə gərək ediləcək hər bir hərəkət qeyd olunur ora. Yəni, ən azından vəkillə əvvəlcədən razılaşdırılmalıdır. Yəni, vəkil 3 aydan sonra deməli deyil ki, mən Azərbaycana sənin haqqında sorğu göndərmirəm. Vəkil deməli deyil ki, mən məhkəməyə getmirəm, məhkəməyə getmək üçün mənə əlavə 500 euro pul ödəməlisən. Bunu ilk görüşdə müzakirə eləmək lazımdır. Məsələn, mənə bu yaxınlarda biri zəng edib, deyir ki, vəkil mənə deyir ki, mən Frankfurtda məhkəməyə getmək üçün 1000 euro pul istəyirəm Düsseldorfdan. Deyirəm, vəkil də istəyə bilər, müqavilə bağlamışdın onunla, ilk müqavilə bağlayanda məhkəmə prosesində onun iştirakı nəzərdə tutulmuşdu, deyir ki, nəzərdə tutulmamışdı. Nəzərdə tutulmamışdır, onda bu fakta görə ona yol pulunu da ödəməlisiniz, nəqliyyat xərclərini də ödəməlisiniz. Nəqliyyat xərclərini də ödəməlisiniz, ya da əvvəlcədən müqavilədə nəzərdə tutulmalıdır. Azərbaycan vətəndaşları çox təəssüflər olsun ki, məsələn, mən adam tanıyıram, 9 dəfə vəkil dəyişir. 10-cu vəkildə onu qəbul eləmir, deyir, sən mütləq o 8 vəkilin haqqında dedikləri 11-ci vəkilə də mənim haqqımda deyəcəksən və yaxud da 10-cu vəkilə də mənim haqqımda deyəcəksən. Çünki sən vəkil dəyişməyə vərdiş eləmisən.
Yəni insanlar vəkilləri dəyişməyə maraqlı olmalı deyil. İnsanlar öz hüquqlarını bilməlidir və vəkili eyni zamanda vəkil Almaniyada vəkillər hamısı eyni şikayəti yazır, eyni qaydada şikayət yazırlar. Bir şablondur da Azərbaycandakı kimi. Vəkil 8 saatdan artıq istəsən də işləyə bilməz. Öz hüququna, öz vaxtına həddən artıq hörmətlə yanaşan insanlardır. Ona görə hər bir insan ilk növbədə özü öz vəkili olmalıdır. Özü öz vəkili olmalıdır. Müqavilə bağlayan zaman vəkilinə bütün detalları izah etməlidir. Bu yaxınlarda biri var idi. Mən deyirəm ki, Azərbaycana müraciət edeyim, filan vəkilə. Deyir, axı, mənim elə müqaviləm yox. Deyirəm, nə müqavilən olacaq? Sən bir e-mail yaz Azərbaycandakı vəkilə. Bəlkə elə vəkil yoxdur, bu adam sənə gətirib bu qədər sənəd verir. Bir e-mail yaz da, zəhmət olmasın. Deyir, axı, mən sübutları toplamağa səlahiyyətli deyiləm. O mənə verdiyi etibarnamədə yazmayıb ki, mən onun üçün sübut toplamalıyam. Ona görə hər bir şəxs vəkillə müqavilə bağlayanda bunların hamısı elə vəkillər olur ki, onların kifayət qədər vaxtı olur, gənc olur, kifayət qədər populyar vəkil deyil, bəzən müştərilərinə müqavilədə nəzərdə tutulmayan xidmətləri də göstərir. Amma elə vəkillər olur ki, həqiqətən zamanı olmur. Ən ciddi problemlərdən biri zənglə bağlıdır. Hər gün mənə ki, olmaca 3-4 nəfərdən telefon zəngi alıram ki, müəllim, filan kəs bizim vəkilimizdir, biz onun qəbuluna düşə bilmirik. Deyirəm, nə edirsən vəkilin qəbuluna düşüb? Deyirəm, iş mənim... Azərbaycan vəkillərin qədrini indi bilərlər. Hə, deyilə bilmək istəyirik də, işimiz nə yerdədir? Deyirəm, o sizi nədən müdafiə eləyir? Deyir, işimizi verib məhkəməyə. Yaxşı, əgər vəkil, bütün sübutları vəkilə vermişsizsə, qərarı vermişsizsə, vəkil də işi məhkəməyə veribsə, bir də məhkəmədən cavab gələndən sonra vəkil özü sizi tapacaq da. Hər gün vəkilə zəng vurub vəkilin kefini niyə soruşmalısınız ki? Niyə soruşmalısınız? Ya vəkil tutmayın, ya güvəndiyiniz vəkili tutun, ya da vəkilə güvənin sona qədər. Bəziləri deyirlər ki, bu vəkil Alman hökumətinə işləyir, bu vəkil filan kəsə işləyir, bu vəkil, vəkil özü seçib bu peşəni. O vəkilliyi andığı için, vəkil üçün bu ad çox müqəddəsdir və vəkil hər udduğu iş onun üçün çox böyük gəlirdi, çox böyük reklamdır. Çox böyük reklamdır, hələ onun yaşatdığı, vəkilə yaşatdığı qələbə hissinin zövqünü demirəm. Ona görə insanların belə danışması həddən artıq üzücü bir şeydir. Yəni, adam bilməlidir ki, vəkil mənim vəkilimdir və əminəm ki, məni sona qədər məhkəmədə müraciət edəcək. Başqa problemlərdən biri vəkilin yol xərcləri ilə bağlıdır. Vəkilin yol xərcləri də əvvəlcədən müqavilədə mütləq nəzərdə tutulmalıdır. Əgər müqavilədə nəzərdə tutulmayıbsa, deməli siz vəkillə o məhkəmə prosesində vəkilin iştirakı ilə bağlı məsələni açıq buraxmışsınız ya da müzakirə etməmişsiniz. Vəkil qonşu şəhərlərə əgər günün itirirsə, bir günün itirirsə, deyək ki, 4 saatlıq, 3 saatlıq başqa bir şəhər, uzaqlıqda olan başqa bir şəhərə gedirsə, onun müqavilində ən çox böyük məmləqdə pul alacaq sizdən. Ona görə çalışın bunu mütləq ilk olaraq vəkillə müqavilə bağlayanda nəzərdə tutun. Məsələn, Düsseldorf'dan Frankfurt'a ən uzun və yaxud da Frankfurt'dan Düsseldorf'a insan vəkil gəlib gedirsə, ən azı buna görə 500, 700, 800 euro pul alır. Gəlib məhkəmə prosesində iştirak edib qayıtmaq üçün. Ona görə çalışın bunu da mütləq əvvəlcədən vəkillə razılaşın və umumi müqaviləyə saldırın. O halda ucuz başa gələr vəkilin məhkəmə prosesində iştirakə getməsi. Əlçət bəy, o xərcləri kim ödəməlidir? Onun üzərində gələcək. İndi bu dəqiqə o suala cavab verirəm. Təşəkkür edirəm, unutmuşdum bu sualı. Çünki çox vacib məsələdir. Dədən pul yoxdursa, vəkil necə tuta bilməz? Dostlar, vəkillə ilkin müqavilə bağlayanda əsas şərtlərdən biri vəkildən xahiş eləməlisiniz ki, əsas şərtlərdən biri budur ki, vəkildən xahiş eləyin. Cənab və yaxud da xanım vəkil, mənim məhkəmə xərclərim üçün sizə ödəyəcəyim pulum dövlət tərəfindən ödənilməsi ilə bağlı xahiş edirəm müraciət hazırlayın. Bu gün mən elə bu verilişə hazırlananda 4-5 vəkillə telefonla danışdım. Deyirəm, bu xərcləri soruşurdum ki, nə üçün Azərbaycan vətəndaşlarına dövlət müstəsna hallarda bu xərcləri ödəyir? Nə üçün Əfqanistanlılara 100% ödəyir? Nə üçün Suriyadan olanlara 100% ödəyir?
O əksəriyyəti mənə haqlı olaraq belə cavab verdi ki, dövlət maraqlıdır ki, o ölkələrin vətəndaşlarının məhkəmə xərclərini ödəməyə maraqlıdır ki, onlar sonda Almaniyada qalacaqlar. Onlar qaçqın statusu almağa ehtimalları daha yaxındır. Amma Azərbaycan vətəndaşlarının qaçqın statusu almaq ehtimalları az olduğuna görə məhkəmələr həmin şəxslər haqqında xərclərin dövlət tərəfindən ödənilməsindən imtina edirlər. İmtina qərarı qəbul edirlər. Amma bizim tanıdığımız vəkillərin, bizim dostlarımızın böyük əksəriyyəti inşallah bundan istifadə edib və böyük əksəriyyətin də məhkəmə tərəfindən xərclərinin dövlət üzərinə qoyulması haqqında qərar qəbul edilib. Çox təəssüf ki, Azərbaycan vətəndaşlarının əksəriyyəti bu məsələni ümumiyyətlə bilmir. Siz yaxşı bu sualı verdiniz. Mən o hissədən ötüb keçmişdim artıq. Bu məsələ budur. Bizim vətəndaşlar üçün ən ciddi məsələ bu məsələsidir. Bu məsələ, bu çox ciddi məsələdir və xahiş edirəm. Vəkillə söhbət edəndə vəkil sizə 6 ya 7 vərəqədən ibarət bir blank doldurtmalıdır. O blank məhkəməyə müraciətdir ki, sizin üçün vəkil xərclərinin, o həm də siz aylıq gəlirləriniz haqqında bankdan çıxarışı gətirib vəkilə verəcəksiniz. O anketlə bir yerdə vəkil onu məhkəməyə göndərəcək ki, sizin üçün vəkil xərclərinin dövlət tərəfindən ödənilməsini öhdəliyi məhkəmə qərar qəbul etsin və dövlətə tapşırsın, dövlətin üzərinə qoysun ki, siz o xərclərdən xilas olasınız. Hətta siz məhkəmə o müraciətə siz vəkilə 1000 euro, 700 euro, 800 euro ödədikdən sonra da həll olunarsa, vəkil o pulları sizə qaytaracaq. Bundan narahat olmayın və istənilən hansı mərhələdə olursunuz olun, mütləq müraciət edin və vəkillərdən xahiş edin, o müraciət formasını doldurun, bankdan çıxarış gətirin, aylıq gəlirləriniz haqqında vəkilə verin, vəkil görsün ki, sizin həqiqətən vəkil xərcləri sosialda olansınız, dövlət büdcəsində maliyyələşən ailəsiz və sizin o xərcləri qarşılamaq imkanınız yoxdur. Bu halda dövlət sizin üçün nəzərdə tutulmuş vəkil tərəfindən çəkilən xərclərin hamısını ödəyəcək. Başqa vəkil, siz əgər vəkildən xoşunuz gəlmirsə, istənilən mərhələdə vəkildən imtina edə bilərsiniz. Və yaxud da vəkilə həvalə edilmiş tapşırığı vəkilə xəbərdar etmədən geri götürə bilərsiniz. Və yaxud da tapşırığın bir hissəsini geri götürə bilərsiniz. Və yaxud da ümumiyyətlə vəkildən imtina edə bilərsiniz. Məsələn, əgər siz vəkilə müraciət etmişsinizsə, ailə birləşməsi ilə bağlı ki, siz burada qaçqın statusu almışsınız və yaxud da işə düzəlmişsiniz, istəyirsiniz Azərbaycanda qalan ailə üzvlərinizi də bura gətirəsiniz. Bu halda, amma başqa bir vəkiliniz var qaçqın statusu almaq üçün siz başqa bir vəkillə müqavilə bağlamışsınız. Bu halda, hətta hər iki halda, hər iki fakta görə müqavilə bağlamışsınız. Onda bu halda vəkilə demədən ailə birləşməsi haqqında hissəni götürürsünüz, başqa bir vəkillə müqavilə bağlayırsınız və ailə birləşməsi ilə bağlı hissə daha ixtisaslaşmış başqa bir vəkil tərəfindən həyata keçirilir. Bayaq Qurban müəllimin verdiyi suala bir də qayıdıram. O ödəniş, siz 5 dənə vəkil dəyişəndə hər vəkil o ödəniş üçün müraciət edə bilməz. Yalnız birinci tutduğunuz vəkil müraciət edir və həmin ödənişin dövlət tərəfindən ödənilməsi ilə bağlı məsələ qaldırır. Vəkillikdən imtinanın iki qaydası var. Vəkildən müştəri iki halda imtina, iki formada imtina edir. Bir, gedir vəkilin yanına, deyir, mən sizdən filan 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 şeylərə görə imtina edirəm və səbəbini izah eləmir. Deyir, mən sizdən müqaviləni, sənədlərimi verir, mən gedib başqa bir vəkillə müqavilə bağlayıram. Bu bir qayda və kəmkəsirin də ödəyir və yaxud da çox ödəyibsə geri alır, hər halda maliyyə məsələsində həll edir və gedib özünə başqa vəkildir. Yəni siz, bəzilər gəlir mənə deyir ki, getdim vəkil mənim sənədlərimi vermədi. Deyirəm, yəqin pulun ödəməm, sən verməyib də, vəkil kimdir sənin sənədi verməsin? Deyir, yox, mənim sənədlərimi vermir. Bu birinci yolu gedirsiniz, ödənişinizi edirsiniz və vəkildən sənədləri götürüb kimlə görüş vermişsə həmin vəkilin qəbuluna gedirsiniz. İkinci qaydası odur ki, istədiyiniz, seçdiyiniz vəkilin görüşünə gedirsiniz, həmin vəkilə etibarnamə verirsiniz, həmin vəkil özü sizin əvvəlki vəkilinizə sorğu göndərir,
və sizin onda olan bütün sənədlərinizi alıb sizin müdafiənizə başlayır. Yəni, vacib deyil, siz mütləq gedib vəkil, əgər vəkillə bağlı ödənişin etmişsinizsə, heç bir probleminiz yoxdursa, bu halda birbaşa vəkilə gedirsiniz, başqa bir vəkilə gedirsiniz və həmin vəkil sizin sənədləri əvvəlki vəkildən götürür, əvvəlki vəkildən alır. Bundan başqa... Əlövsət bəy, bu vəkilin hərəkətlərindən narazı qalan vətəndaş şikayəti hal eləməlidir, hansı qurum eləməlidir, orada o necə həll olur? Mən dedim burada, vəkillərlə, vəkilliklə bağlı Almaniyada 28 regional vəkil assosiasiyası mövcuddur. Və həmin qurumların istənilənə ərazi aidiyyəti üzrə müştəri öz vəkilinin qanunsuz hərəkətindən şikayət edə bilər. Eyni zamanda başqa bir faktı deyim, bizim və təbii ki, şikayət əsaslı olmalıdır və bu işdə əgər problemi olan varsa mən kömək eləməyə vətəndaşlarımıza hazıram. Əgər vəkil həqiqətən vətəndaşın hüququnu pozubsa. Məsələn, bəzən vəkillər var, bəzi vəkillər var, mən ad çəkmək istəmirəm və yaxud da özüm vəkil kimi təqdim edən insanlar var. Deyir, gətir mənə 5 min ver, mən sənə oturum alacağım. Bəzi vəkil deyir, gətir mənə 10 min ver, mən sənə oturum alacağım. Bəzi vəkil deyir ki, mənə 7 min ver, mən sənin Azərbaycana qadışı 4 il, 5 il əngəlləyəcəm. Alman vəkilləri? Etdik mən şəyənə görə Alman olmayan, amma vəkillərdir də, vəkillərdir. Yəni, dünyanın hər yerində... Şübhələndim, mən ola bilməz ki, etnik Alman olsun, amma elə şey desin. Evet. Elə şeydə məşğul olsun. Amma bəzi vəkil olmayan insanlar da var. Vəkil olmayan, vəkillər arasında araçılıq eləyən, vasitəçilik eləyən insanlar da var. Onlar da deyir ki, mən sənin işi düzəldəcəm, belə, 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 belə. Bunlara inanmaq olmaz. Bunlara inanmaq olmaz. Vəkil mütləq qeyd elədiyimiz qaydada sizlə müqavilə bağlamalıdır. Və vəkillərin qapıları açıqdır, nömrələri açıqdır, ofisləri daim işləyir. Siz müraciət edin, siz küçədə, bazarda, maşında vəkillə vasitəçilik eləyən adamlarla müqavilə bağlamayın. Çölündə bir vəkil var, birinə deyib ki, mən sizi 100% saxlayacağım, 100% narahat olmayın, onunla müqavilə bağlayıb. 20 gün keçməmiş, gəlib həmin adamı götürüb Azərbaycana deport edəyiblər. Günlər mənə zəng görüb Bakıdan ki, mən Azərbaycanlıyam, o vəkilə də bu qədər pul vermişdim. O pulu geri almaq imkanımız var, yoxsa yox. Yəni, deyirəm ki, ödəniş vərəqəsi almışdınız həmin vəkildən. Deyir, ödəniş vərəqəsi almışam. Ödəniş vərəqəsini göndərir mənə. Görürüm, ödədiyinin yarısını yazılıb orada. Deyirəm, axı, sən deyirsən, mənim vəkilim filan kəsdir, burada onun adı yoxdur. Burada həmin adam vəkil kimi deyil, burada başqa bir adam var. Deyir, heç ona baxmamışam, amma bizi o aparmış. O demişdi, mənəm sənin vəkilin. Yəni, burada da belə adamlar var və çox təəssüf ki, bu millətin evi yıxdı da. Çox təəssüf ki, bu cür proseslərin qurbanı da daha çox Azərbaycan Respublikasının vətəndaşları olurlar. Bu cür qanunsuzluqlar. Əlövsət bəy, mən hələ Bakıda olanda bir neçə belə adam mənə zəng eləmişdi. İnanırsınız, evini, işini satıb. İki uşağı ilə getmişdi Moskviya, güya ona söz veriblər ki, keçirəcəklər odan Porşadan hara, Avropaya yazı qalmışdı çöllərdə. 7 min verən, 25 min verən, 40 min verən adam var idi ki, aparıb 40 min pul verib ki, adam evin satıb verib, qalb çöllərdə. Belə şeylə çoxdur, çox təəssüf. Azərbaycan hakimiyyəti ilə bir şərait yaradıb ki, vətəndaşlar özlərini ölümə atırlar. İndi vətəndaşlarımızda da... Günah çoxdur. Təbii. Məsələn, mənə biri çıxmışdı ki, mənim, Bakıdan mənə çıxıb ki, mənim burada biri var, məndən iki ailədən 36 min pul alıb və xaiş edirib, bizə kömək eləyin. Deyirəm, başa düşmürəm, qaynar xət var, zəng eləyin, gedin. Deyir, yox, mənim, mən sizi tanıyıram, Bakıda yanınıza gəlib getmişəm, belədir, qohumuq, nə bilim, nəyi, mənə kömək eləməlisiniz. Deyirəm, 15 dəqiqə zəng elə mənə. Zəng eləyirəm Daxili İşlər Nazirinin, bu sözləri deyən kimi deyirlər, Frankəs agentdir. Zəng eləyirəm Daxili İşlər Nazirliyinə. Allahın xəstə elinə fikir verməyirsiniz. Zəng eləyirəm ki, avala,
Filan kəs var, bax o ərizəsi də yazıb əlindədir, gəlir, onun ərizəsini qəbul eləyin. Qəbul eləyin, bu o deyir, filan kəsdir. Mənim pulumu filan kəs alıb, siz onu gündə tutub buraxırsınız, hər gün tutub buraxırsınız. Bu qədər olmaz axı. Ya tutun, özü o həbsdən çıxandan sonra dərhal aldığı pulu idi. Yaxşı ki, heç olmasa 20 neçə min Daxili İşlər Nazirliyi aldı. Bu cinayət törətmiş şəxslərin də biri qaçdı, amma iki nəfərin tutub həbs elədilər. Ziyanın da böyük, çox böyük ömrünün ödənilməsinə nail oldular. Yəni, mən insanları ruhdan düşməməyə çağırıram. Amma insan insandır, inanır, güvənir, müxtəlif, hətta yalanın da qurbanı olur, böhtanın da qurbanı olur. Bəzən Azərbaycandan qaçmaq üçün insanlar evin satıb verir. Evin satır. 70 min, indi məndə bir iş var, bu dəqiqə məndə bir iş var. Almaniyada olan bir adam 34 min bir ailədən pul alıb. 34 min pul alıb, o ailədə evin, mülkün, hər şeyin satıb çıxıb Azərbaycanla. Və sonra da gəlib burada bir aydan sonra deport eləyiblər, qayıdıb, indi hər ailənin hər üzvü bir ölkədə yaşayır. Utandıqlarından Azərbaycana da qayıdıb. Məlumatlar var da, faktlar var da, evini itirən adamlar var. Siz Azərbaycanda açığı deyimlə, normal yaşamaq imkanı yoxdur, adam malcə oluna bilmir, adam insan kimi yaşamaq imkanına məhrumdur. Bu rejimin siyasətidir, ölkəni boşaldırlar, açıq şəkildə ölkəni boşaldırlar. Bu adam da gedirlər, orada yollarda ölən, qalan, nə bilim, indi Suriyadan deyək ki, qaçqınlar var, Afrikadan gedənlər var, təhnələrdə, nə bilim, borçlarda da boğulub ölürlər, dənizdə də, okeanlarda balıqlara yem olurlar. Azərbaycanda da quru yolla gedirlər. Məcburla getməyə, çünki Azərbaycanda yaşamaq imkanı yoxdur. Adamlar məhv olur, fiziki cəhətdən ölürlər, xəstəyə tapırlar, ailələr dağılır, ən böyük problem. İndi hələlik samimiyyət fərqində deyilik. 20-30 il bundan sonra bu günlər o yaşanan problemlər ki var, onların sosial nəticələri çıxacaq ortalığa. Sahibsiz uşaqlar böyüyəcək, sahibsiz oğul, qız böyüyəcək, biri cinayətkar, biri əxlaqsız kim gəlib qapıda duracaqlar. Bunlar gələcək necə olacaqdır? Azərbaycanda biz elə şərait yaratmalıyıq ki, insanlar ölkəni tərk etməyə məcbur olmasınlar. Yoxsa bu deyək, ən azı şüurlu tərk etsinlər. Ən azı şüurlu tərk etsinlər. Şüurlu ağılla tərk etsinlər. Əgər insan cinayətin qurbanı olmursa, şüurlu öz ölkəsini tərk edirsə, başqa bir ölkəyə daha yaxşı yaşamağa gedirsə, bu həm getdiyi ölkənin, həm ailənin, həm də gəldiyi ölkənin inkişafına xidmət edən bir səyahətdir. Normal bir şeydir. Yəni, insanlar bilməlidir hansı ölkəyə, hansı formada getmək olar. Başqa diqqət çəkmək istəyirəm ki, vəkil hüquqlarını təmsil edilən şəxsin mənafeyini qorumalıdır və vəkil sirrini hörmətlə yanaşmalıdır. Vəkil etiqasına riayət etməlidir. Bütün hallarda qanunun aliliyini rəhbər tutmalıdır. Əgər bayaq dediyim kimi bu hallara, bu hallar pozularsa və siz bu cür halların şahidi olarsınızsa, siz vəkilin hərəkətlərindən şikayət edə bilərsiniz. Əgər vəkil sizin işgüzarlığa qeyd yanaşırsa, əgər vəkil sizə münasibətdə ayrı seçkiliyə yol verirsə, siz çox böyük məmnuniyyətlə vəkildən şikayət edə bilərsiniz və istədiyinizə nail ola bilərsiniz. Sadəcə vəkilin, amma sübut eləməlisiniz ki, əgər siz vəkilin cəzalandırılmasına nail olsanız, sizin hüquqlarınızı bu da qəsdən yox. Həqiqətən sizə münasibətdə laqeyd münasibət olubsa, müddəti buraxıbsa və yaxud da şikayəti vaxtında göndərməyibsə, bu halda məhkəmə sizin xeyrinizə qərar çıxara bilər. Buna əmin olun və öz hüquqlarınızı sonra qədər vəkildən tələb edin. Başqa bir xəstəlik var bizim soydaşlarımızda, bizim həmvətənlərimizdə. Bir dəfə bir vəkil, məni tanıdığım bir vəkil var. Məni xahiş elədi, bir sözüm var səndən, getdim yanına. Dedi ki, bəs filan kəsi tanıyırsan, dedim tanıyıram. Dedi, onu siz istiqamətləndirmişdiniz mənə. Dedim, ola bilər, sonuncu günü idi, mən göndərmişdim sizə. Dedi, onunla bir mübahisəmiz düşdü. Mübahisə zamanı mənə dedi ki, mən dedim ki, belə söhbət olmayıb. Desəm, ödənişin məbləğindən olmayıb. Yox, onun uşaqlarında problem var idi. Tələb eləyirdi vəkildən ki, mənim uşağım xəstəxanaya yerləşdirilsin. Vəkil də deyirdi ki, demişdi ki, bizim müqaviləmiz xəstəxanalıq deyil də, bizim müqaviləmiz Dublin sazişinin mübahisələndirilməsi ilə bağlıdır. Mən bir şey başa düşmürəm.
Bəyəm, uşağı xəstəxanaya qoymaq üçün vətəndaş öz qoya bilmir ki, mütləq vəkil istəyir. Bəzən mübahisə yaranır. Bəzən mübahisə yaranır. Mübahisə. Deyək ki, sosialın işçisinə deyir ki, uşaq xəstədir. Sosialın işçisi deyir ki, təcili yardım gələr, aparar xəstəxanaya, baxarıq. Hı. Mən istəyirəm. Yəni, belə şeylər, mübahisələr olur. Və belə olan halda həmin vətəndaş vəkilə deyib ki, Mən sən yaxşı tanımırsan, hə? Mən sənin ilk görüşündə səsimizi yazmışdım. Allah səsimizə qulaq as, sən mənə belə demişdin, mən sənə belə deməmişdim. Bu da deyib ki, mən anlamadım, o səsi göndər mənə, sənin telefonun problemi var, onu mənə göndər, mən ona diqqətlə qulaq asın. O da göndər, deyib, göndərim, bax da. Yəni, əgər bu səsi yazan insanın ciddi problemi olsaydı, yəni içində bir qəsdi olsaydı, yəqin onun səsini yazmazdı. Sadəcə indi nəyə görəsə yazır sadəlövlü ilə. Sonra da vəkil mənə deyir ki, mən bununla prokurorluğa şikayət edəcəm ki, bu məndən icazə almadan mənim səsimi yazır. Dedim, yox, xahiş edirəm, eləmə də. Üstündən yayındırdım. Amma vəkil ona vəkillik etməkdən imtina etdi və ona da məktub yazdı ki, mən sizdən şikayət hüququn özümdə saxlamaqla sizdən imtina edirəm. Yəni, gərək elə edəsən ki, bu cür hallar da baş verməsin. Qurban bəy, görüntüdə problem var deyəsən. Problem yoxdur, hər şey qaydasındadır. Ərəfsət bəy, deməli, burada mən dostlarımızın biri yazıbdır ki, Kirman Rüstəmli adı tamaşaçımız yazır ki, bugün Bakıda uşaq oğurlanıb, bir böyrəyə çıxarıb, uşağı zibilliyə atıblar. Görün, Azərbaycan nə gündədir? Onu mən oxudum, mən hesab eləyirəm, o düzgün informasiya olmaz Allah qoysa. Allah eləsin. Yox, Kirman Rüstəmli mən tanıyıram, çox hörmətli, ziyalı müəllimdir. Yəni, yalan yazmıdır, bilmədiyi şey deməz. Yox, yox, Facebookda mən oxumuşam informasiya ilə. İnformasiyanı oxumuşam. Mən informasiya, yəni, ümumi demirəm, müəllim səhv yazıb. Deyirəm, inşallah bu məlumat yalan olar Allah qoysa. Allah eləsin, Allah eləsin. Başqa, Qurban bəy, vaxtımız da az qalıb, 3-4 dəqiqə icazə ilə. Eyni problem burada olan azərbaycanlıların Azərbaycan Respublikasında vəkil tutması sahəsindədir. Əziz soydaşlar, əziz həmyerlilər, Azərbaycanda vəkil tutmaq üçün siz ölkədən çıxmazdan mütləq Azərbaycanda yaxınlarınızdan kiminsə adına etibarnamə göndərməlisiniz. Etibarnamə göndərin ki, həmin nümayəndəniz orada sizin adınızdan gedib istənilən şəxsdən hüquqi yardım haqqında müqavilə bağlaya bilsin, sizin haqqınızda tələb olunan sübutları toplayıb bura göndərə bilsin, sizi məhkəmələrdə, digər dövlət orqanlarında, hüquq mühafizə orqanlarında təmsil edə bilsin. Siz göndərmək dediniz, birdən düzgün başa düşməzlər. Yaxşı olar ki, Azərbaycandan çıxmamışdan öncə kiməsə versinlər etibarını, mən sonra çıxsınlar. Hə, yəni, mən burada olanlar üçün dedim, siz də çıxmaq istəyənlər üçün dediniz. Bu qədər, mən bilmirəm nə qədər əhatə eləyə bildi, nə qədər... Çox gözəl, çox gözəl. Mənə də gəlir ki, növbəti söhbətimiz, Ərəfsət müəllim, olmalıdır vəkil etikası, vəkil davranışı, ümumiyyətlə, vəkillərin fəaliyyəti ilə bağlı. Çünki, əgər bilirsə, bizim vətəndaşımız heç öz hüququn bilmir. Öz hüququn bilmir, öyrənmək də maraqlı deyil. İndi biz Azərbaycan Freedom olaraq çalışırıq ki, bu maarifləndirməni genişləndirək. Əgər vətəndaş vəkilin bu situasiyalarını nə etməli olduğunu bilmirsə, onun hərəkətindən də şikayət edə bilməyəcək. Məncə, məsələ görsəz, bu barədə də bir danışmaq lazımdır ki, vəkil etikası nədir, əxlaqı nədir, necə davranmalıdırlar. Həm elə Azərbaycandan bəzi vətəndaşlar bilirsə gedir, böyle nümayəndəlik fəaliyyətində məşğul olurlar və praktik olaraq bəzən də vəkillik edirlər, indi qeyri-rəsmi olaraq. Hamı bilsin bu şeylərini, məsələ görürsünüz. Olar inşallah. İnşallah. Oldu, vidalaşaq mı? Vidalaşaq, çox sağ olun. Mən sizə minnətdaram. Tamaşaçılarımız adından Əlçət müəllim, çox sağ olun, təşəkkür edirik. Sizin bilərsiniz ki, bu hüquqi təbliğatınızın çox böyük əhəmiyyəti var. Amma yenə də bu Rusiyadan çox şikayətlər gəlir. Səfirliyin işi ilə bağlı Rusiyadan... Ən çox gələn şikayət oradandır. Nə ilə bağlı bilmirəm. Görünür, bu səfirliklərin işi ilə bağlı nəsə bir yoxlama aparılmalıdır, bir monitoring aparılmalıdır ki, biraz öz abırlarına gəlsinlər.
Gələn həftə yox, öbür həftə səfirlərin işinə qayıdarıq inşallah. Oldu inşallah, onda gələn həftə vəkil və onun vəzifəsi davranış qaydaları. Oldu mu? Oldu. Təşəkkürlər, oldu. Çox sağ olun. Sağ olun, gecəniz xeyirə qalın. Sağ olun. Əziz həmvətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, artıq qeyd etdiyim kimi Sevinc Osman qızının şikayəti əsasında bizim kanalın YouTube-da canlı yayımı müvəqqəti dayandırılıbdır. Biz YouTube-la hal-hazırda yazışmalar aparırıq və Sevinc Osman qızına da 3 saat vaxt qoymuşam. Əgər o şikayətin geri götürüb bizim fəaliyyətimizə olan bu maneçi yaradan qaldırılmazsa, mən də ondan şikayət edəcəm. İndi deyə bilərsiniz. Çünki o da mənim səsimi, mənim razılığım olmadan, həm də saxtalaşdıraraq yayıb şəkilimi göstərməklə, mənim şəklim də bahalıdır, bunu elə bir göstərmək olmaz. Ona görə də buradan səslənirəm ki, Sevinc Osman qızı, əgər doğrudan da jurnalistsə, söz və mətbuat azadlığına sadiqdirsə və doğrudan da o dediyi kimi dekan tərəfindən idarə olunmursa, ərizəsini geri götürsün. Bütün bunlara baxmayaraq, Azərbaycan Film kanalı fəaliyyətini davam etdirəcək. Biz hal-hazırda Facebook, Adnan Klasnik, Kontakti, Periskop və s. əlavə 8 sosial şəbəkədə canlı olaraq yayım edirik. Buradan da qutarandan sonra burada söhbətləri video kimi qoyacaq. Təbii ki, YouTube kanalımızda siz, YouTube-da olan dostlarımız izləyəcəklər. Hələlik 5-6 dəqiqədən sonra yenidən canlı efirdə olacaq. Mövzumuz Surət Hüseynov və mərhum Rövşən Zavadova tikilən torba. Dövlət uydurma, dövlət çevirişləri. Hələlik, sağ olun, Ərsin müəllim. Allah mənim. Sağ olun, qurban. Sağ olun, gecəniz xeyir.